Bugün Xan Sarayı ilə birlikdə Şəkinin Tarixi Mərkəzinin UNESCO-nun Ümumdünya İrs Siyahısına daxil olunması ilə bağlı sertifikatın təqdim olunma mərasimi keçirilib. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Şəki şəhərinin turistlərin ən çox üst tutduğu tarixi unikal məkanlardan biri olduğunu qeyd edərək, şəhərin tarixi hissəsinin mühafizəsi və inkişafının dövlətin daim diqqətində olduğunu bildirib. Nəinki Şəkidə, eyni zamanda biz artıq 4 yerdə, bildiyimiz kimi 8 qoruq deməli, Dövlət Turizm Agentliyinin tabelindədir. Ona görə orada işlər aparılır. Hal-hazırda Xan Məscidin ərazisində orada qazıntılar gedir. Orada bir neçə gərdim qəbirlər tapılıb, hal-hazırda ekspertiza göndəriləcək. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov isə öz çıxışında bildirib ki, Şəkinin böyük turizm imkanları barədə fəaliyyət göstərən kiçik və orta biznes subyektləri və potensial sahibkarlar üçün əlavə üstünlüklər yaradır. Mədəniyyət Nazirliyinin aparatının rəhbəri Vasif Heyvazadə isə Şəkinin ümumdünya irs siyahısına düşməsinin uzun və çətin yol nəticəsində baş verdiyini bildirərək, Şəkinin təkcə maddi mədəni irs üzrə deyil, həm də yaradıcılıq kontekstində mühüm rol oynadığını qeyd edib. Dünyanın milyonlarla mədəni tarixi abidələri var və çoxsaylı tarixi mərkəzlər var. Lakin bundan 1121-i ümumdünya irs siyahısına daxil edilib ki, bunun da 908-i məhz mədəni irs kontekstində siyahıya daxil edilib. Digərləri isə təbii irs kontekstində. Məhz bu 908-in içində Şəkinin tarixi mərkəzinin yer alması Azərbaycan mədəniyyətinin dünya miqyasında tanınmasıdır. Eyni zamanda Azərbaycan xalqının çox əsirlik, çox minlik tarixinin göstəricilərindən biridir. Elnur Sultanov Ümumdünya İrs Siyahısına daxil olunma ilə bağlı UNESCO sertifikatını Fuad Nağıyev və Şəki Şəhər İcra Hökumətinin başçısı Elxan Usubova təqdim edib. Həmçinin tədbir əsnasında Şəkidə tarixi mədəni irsin qorunub saxlanılmasında xidmətlərinə, keçirilən mədəni kütləvi tədbirlərdə fəal iştirakına və xalq tətbiqi sənətinin inkişafında xidmətlərinə görə bir qrup şəxs təltif olunub. Təqdimat mərasimində Milli Məclisin üzvləri və digər rəsmi şəxslər, eləcə də yerli icra nümayəndələri iştirak ediblər. Xatırladaq ki, 2019-cu ildə Bakıda keçirilən UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının iclasında Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzi adlı nominasiyası UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. İlkin Piranov, Rahim Əkrəmoğlu, Space Xəbər, Şəki.